Hər gün ən son xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanda aparılan axtarışlar zamanı Ermənistan ordusunun 2-ci Qarabağ müharibəsində hərbiçilərimiz tərəfindən məhv edilmiş və bugünə kimi itkin düşmüş sayılan daha 2 hərbiçisinin miyidinin qalıqları aşkarlanıb. Bu barədə Ermənistan mətbuat xəbər verir. Qeyd olunur ki, onlardan biri Bert rayonunun sakini Ruben Pagasyan, digəri Vagye Papyandır. Bununla da Ermənistan ordusunun 2-ci Qarabağ müharibəsində miyidlərinin qalıqları tapılmış, itkin düşmüş sayılan hərbiçilərin sayı 1703 nəfərə çatıb. Qeyd edək ki, bu rəqəm yalnız itkin düşmüş sayılan, lakin dünənə qədər qalıqları tapılan erməni hərbiçilərinin sayıdır. Ermənistan ordusunun müharibə etkilərinin ümumi sayı reallıqda bundan bir neçə dəfə çoxdur. Rusiyalı məşhur bəstəkar və müğənni Aleksandr Qradski vəfat edib. Bu barədə onun yaxınları məlumat verib. Bildirilib ki, Qradski 73 yaşında müalicə aldığı xəstəxanada dünyasını dəyişib. Cavanşir Məmmədov Tolik'i hədələdi. Aparıcı deyir ki, sən niyə Rolls-Royce sürürsən? Sənin düşmən xalqının musiqiçisiyəm, öz xalqının musiqiçisiyəm. Gəl çıxaq şəhərə, xarici ölkəyə, görək səni çox tanıyarlar, yoxsa bizi? Görək sənə hörmət qoyurlar, yoxsa bizə? Bu sözləri əməkdar artist Cavanşir Məmmədov deyib. Bir müddət əvvəl prodüser Tarix Əliyevin Tarixin Bir Günü verilişində qalmaqal yaşayan müğənni həmin hadisədən danışıb. O ad çəkmədən Tolik'in ünvanına sərt sözlər deyib. Bəs özün sürdüyün Porsche-dən, Galenwagen-dən niyə danışmırsan? Aparıcılıqla onu almaq imkanın varmı? Elə faktlar var ki, səni qupquru qurdaram, otur yerində sakit, deyə Cavanşir Məmmədov bildirib. Yaprak tökümü serialı ilə məşhurlaşan aktyor Tolga Karel'in ilk göz ağrım şərhi ilə qızının fotosunu paylaşması tənqid edilib. Hadisənin ardından ötən gecə Nişantaşında görüntülənən Azərbaycanlı model Günay Musayeva aktyorun oğlu ilə maraqlanıb-maraqlanmaması ilə bağlı danışıb. Türk mediası xəbər verir ki, Günay keçmiş həyat yoldaşınız Tolga Karel ilə görüşmüşsünüz. Aliment verir suallarına belə cavab verib. Aradan 10 il keçib, onunla görüşmürük. Nə aliment, onu da keçdim, uşağı belə axtarmır. Onun verəcəyi pula ehtiyacımız yoxdur, hər kəs öz yolunda. Qeyd edək ki, Tolga Karel ilə Günay Musayeva 4 illik ailə həyatından sonra 2015-ci ildə boşanıblar. Cütlüyün Cahangir adlı bir oğlu var. Bundan sonra Karel 2016-cı ildə Amerikalı Sarah Scott'la ailə qurub. Hazırda Amerikada yaşayan aktyorun ikinci evliliyindən 4-cü oğladı dünyaya gələcək. Ötən gün Xarici İşlər Naziri Ceyhun Bayramov, İslam Əməkdaşlıq Təşkilatı Xarici İşlər Nazirlər Şurasının Aşqabadda keçirilən iclası çərçivəsində İran İslam Respublikasının Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahayn ilə görüşüb. Bu barədə Xarici İşlər Nazirliyindən məlumat verilib. Nazirlər cari il BMT Baş Assambleyasının 76-cı sessiyası çərçivəsində New York'da baş tutan görüşləri, habelə çoxsaylı telefon danışıqları zamanı əldə olunan razılaşmaların icrası istiqamətində aparılan konstruktiv işlər alqışlayıblar. Bakı şəhərinin Binəqədi rayonunda məcburi köçkünlərin məskunlaşdığı 5 mərtəbəli binanın 2-ci mərtəbəsində pilləkən qəfəsində elektrik kabeli yanıb. Fövqəladə Hallar Nazirliyinin verdiyi məlumata görə yanğın zamanı tüstü dolmuş mənzillərdən 20 nəfər yanğın söndürənlər tərəfindən təhlükəsiz əraziyə təxliyə olunub. Mənzillər yanğından mühafizə olunub, yanğın söndürülüb. Böyük Britaniya kraliçası 2-ci Elizabetin rəsmi nümayəndəsi Andrew McRaflin People Nation'ın müsahibəsində onun diqqətlə qorunan seyfin içindəki sirri açıqlayıb. Onun sözlərinə görə seyfdən kraliçanın həm də onun qohumlarının rəsmi təsdiq edilmiş vəsiyyətnamələri var. 2-ci Elizabetin nümayəndəsi saxlanıc yerində möhürlənmiş zərflərdə 30-dan çox sənədin olduğunu bildirib. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Türkmənistana rəsmi səfər edib. Səfər çərçivəsində Erdoğanla Türkmənistan Prezidenti arasında təkbətək görüş olub, bunun ardınca iki ölkənin nümayəndə heyətləri iştirakı ilə geniş tərkibli görüş keçirilib. Həmçinin Türkmənistan Prezidenti Qurbanqulu Berdiməhəmmədov Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanı ölkələrarası münasibətlərin yüksək səviyyəyə çatmasına görə bu ölkənin ali medalı ilə təltif edib.